Selam ya salam. Bu videoda Herbalife kokteyl vasitəsilə rulet hazırlayacağıq. Vanil dadındakı Herbalife kokteylindən istifadə edəcəyik. Çox az tərkibi var. Çox az şeylərdən istifadə edəcəyik. 3 yumurta, kokteyl, qabartma tozu və vanil istifadə edəcəyik. Əvvəlcə yumurtaları ağından sarısından ayırırıq. Sonra isə ağı və sarını ayrı-ayrılıqda çalacağıq. Əvvəlcə ağı çalaq. Mikserin köməyi ilə. Təxminən 2 dəqiqə müddətində çırpırıq, 2-3 dəqiqə və belə krem teksturası alanda saxlayırıq. İndi isə yumurtanın sarısını ayrıca çırpırıq. Təxmini 50-60 ml İçdi su, qaynar su dökürük və yenə çöpürük. Daha sonra əllə çırpan aləti alırıq. Miksərə daha ehtiyac qalmır. Bunun içinə 6 Böyük, qaşığın böyük tərəfi ilə kokteyl tozu əlavə edirik. İstifadə edənlər bilir bu qaşıqdan başı çıxanlar. 2 3 yumurtaya 6 qaşıq. Mən vanilli kokteyl istifadə etdim. Hərə öz zövqünə görə kokteyldən istifadə edə bilər. Şokoladlı məsələn istifadə eləmək olar. 5, 6 Bunu yaxşıca qarışdırırıq. Yaxşıca qarışdırdıqdan sonra bir paçka belə qabartma tozu. Bu 10 qram olur. 10 qramlıq qabartma tozu əlavə edirik. Və yarım paçka vanilli kokteyl seçdiyimə görə paçkanın yarısını vanilli əlavə edirəm. Qalan yarısını isə içinə içliyə qatarıq. Yenə yaxşıca qarışdırırıq. Bu arada sobanı biz isinmək üçün qoymuşuq. Əvvəldən istəri 180-200 dərəcədə altlı üçlü isitməyə qoymuşuq sobanı. İndi isə yavaş-yavaş yumurtanın ağına çırpılmış ağa əlavə edirik. Bizi formasında. Xəmrimiz hazırdır. İndi pişirəcəyimiz qabı hazırlayırıq. Pişirəcəyimiz qabı içinə yağlı kağızı belə ölçümə yolu kəsib qoydum. Yağlı kağızdan əlavə silikon listdən də istifadə edə bilərsiniz. İndi xəmiri bu qabın içinə çıxacaq.
Hazırdır. Bunu indi bişmək üçün qoyuruq. 10 dəqiqə müddətində bişəcək. Bu arada biz içliyi hazırlayırıq. İçli üçün bizə lazımdır. Bir fasikə kəsmik, yağsız və yaxud az yağlı ola bilər. 5%-li, 7%-li, 9%-li. Belə bir 5%-li məqqət varoq var. Bunu hər yerdə tapmaq olar və yaxud 0%-lisi də var bunun. Bunlar nisbətən yoğurt teksturu aldı və həm də buna əlavə dağıtacaq. 2 vanilin yerdə qalan hissəsi. Üzərinə düzmək üçün isə müxtəlif meyvələrdən istifadə eləmək olar. Mən çiyələk götürdüm və badam istifadə edəcəm. İstənilən meyvəni götürə bilərsiniz. Məsələn, banan istifadə edə bilərsiniz. Məsələn, mövsümünə uyğun meyvələrdən hər hansı bir meyvəni seçib istifadə edə bilərsiniz. Xəmiri tərs çevirib, yağlı kağızdan çıxardırıq. Bunlar isə yağlı kağızda çıxaran vaxtda yapışıb qalan hissələrdir. Onları mən sıyırıb üstünə qoydum ki, heyf olmasın. Aha, indi kəsməyi bura qoyaq. Meyvələri düzək. Nə qədər alsa, o qədər düzə bilərik. Hazırdır. İndi isə üstünə pudra, şəkər pudrası səpək biraz. Biraz da darçın. Darçını kəsməyin üstünə səpmək olar da. İçinə. Bunu biraz soyuducuda saxlayırıq, sonra yiyə bilərik, düşünürsün.